Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Azad Azərbaycan televiziyasında xəbər vaxtıdır. Münaqişələr kütləvi köçkünlüyə səbəb olur, humanitar böhranları dərinləşdirir, sosial inkişaf sahəsində görünməmiş çətinliklər yaradır və zəif iqtisadiyyatları ilə institutlara ciddi təzyiq göstərir. Azərbaycanın BMT yanında daimi nümayəndəsi Səfir Tofiq Musayev BMT-nin Sosial İnkişaf Komissiyasının 64-cü sessiyası çərçivəsində keçirilən iclasda münaqişələrin yaratdığı ağır sosial nəticələrə diqqət çəkib o vurğulayıb ki, Azərbaycan müharibə və işğalın sosial təsirlərini ağır şəkildə yaşamış ölkələrdəndir. Keçmiş işğal olunmuş ərazilərdə təxminən 1,5 milyon mina və çoxlu sayda partlamamış sursat qalır və onlar hələ də insanların həyatına təhlükə yaradır. O həmçinin müharibə nəticəsində itkin düşmüş 4000-dən çox azərbaycanlının taleyinin naməlum qaldığını xatırladıb. İşğaldan azad olmuş ərazilərə müntəzəm avtobus marşrutlarla bugünədək 15.464 reys həyata keçirilib. 186.000 sərnişin işğaldan azad olmuş əraziləri ziyarət edib. Təkcə bu ilin yanvar ayı ərzində işğaldan azad olmuş ərazilərə 1173 reyslə 10.690 nəfər səfər edib. Qeyd edək ki, müntəzəm avtobus reysləri ilə biletlər onlayn qaydada Biletim Az portalı və ya mobil tətbiq üzərindən təqdim olunur. Müntəzəm avtobus reysləri ilə yanaşı vətəndaşların fərdi nəqliyyat vasitələri ilə səfərləri də həyata keçirilir. Bugünədək ümumilikdə işğaldan azad olmuş ərazilərə fərdi minik avtomobilləri ilə səfər etmək üçün 3.286.646 nəfərə portal üzərindən icazə verilib. Onlardan 3.700 nəfəri xarici ölkə vətəndaşlarıdır. Təkcə bu ilin yanvar ayı ərzində 47.840 Azərbaycan vətəndaşına işğaldan azad olmuş ərazilərə səfər etmək üçün icazə verilib. Masallıda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Vəli Hətəmzadənin idarə etdiyi avtomobil qardaş Fətullayevin sürdüyü nəqliyyat vasitəsi ilə toqquşub. Qəza nəticəsində hər iki sürücü xəsarət alaraq rayon mərkəzi xəstəxanasına hospitalizasiya olunub. Bütün tədbirlərə baxmayaraq qardaş Fətullayevin həyatını xilas etmək mümkün olmayıb. Digər sürücü Vəli Hətəmzadənin müalicəsi davam etdirilir. Faktla bağlı araşdırma aparılır. İsmayıllıda isə piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Zaur Bilalov idarə etdiyi avtomobillə Xanagah kəndi ərazisində hərəkətdə olarkən yolu keçən piyada Cavad Xəlilovu vurub. Piyada aldığı xəsarətlərdən xəstəxanada həyatını itirib. Sürücünün diqqətsizliyi səbəbindən yük avtomobili yol kənarında dayanan digər yük avtomobili ilə toqquşub. Nəticədə bir nəfər xəsarət alıb. Baş Dövlət Yol Polis İdarəsi 2 gün əvvəl Bakı-Qazax avtomobil yolunun 56-cı kilometrliyində baş verən yol nəqliyyat hadisəsinin görüntülərini yayıb. Daxili İşlər Nazirliyindən bildirilir ki, 2 yük avtomobilinin toqquşmasına səbəb sürücü diqqətsizliyi olub. Astara rayonunun Vaqo kəndində torpaq sürüşməsi baş verib. Pensərçayın Vaqo kəndindən keçən hissəsində qurulan beton bəndlər dağılaraq torpaq qatı ilə birlikdə çaya tökülüb. Beton bəndlərin çökməsi nəticəsində yolun bir hissəsi də dağılıb. Əraziyə aidiyyatı qurumların nümayəndələri cəlb olunub. Bildirilib ki, problemin qısa müddətdə həll olunması planlaşdırılır. Tərtər rayonunda qanunsuz ət kəsimi ilə məşğul olan dəstənin üzvləri saxlanılıb. Tədbir zamanı qanunsuz ət kəsimi ilə məşğul olan Tural Cəfərov, Seymur Məmmədov, Seyfəddin Quliyev və Həsən Cəfərli saxlanılıb. Tural Cəfərova məxsus yarım tikiliyə baxış zamanı çəkisi 146 kiloqram olan qidada yararsız at əti aşkarlanıb. Saxlanılan şəxslər yararsız at ətini mal əti adı altında Bakı şəhərinə apararaq orada satmaq niyyətində olduqlarını bildiriblər. Siyəzəndə narkotiklərin dövriyyəsini təşkil etməkdə şübhəli bilinən əvvəllərdə məhkum olunmuş Şəbnəm Bayramova saxlanılıb. Ondan 6 kiloqrama yaxın müxtəlif adda narkotik vasitə, həmçinin psixotrop tərkibli 120 ədəd həb sübut kimi götürülüb. Faktla bağlı saxlanılan şəxs həbs olunub. Paytaxtın Nəsimi rayonunda da narkotik vasitələrin satışı və dövriyyəsinə qarşı keçirilən əməliyyat zamanı əvvəllər məhkum olunmuş Rizvan Cəfərov, Fərəcov saxlanılıb. Ondan 2 kiloqram 430 qram marixuana və 1 kiloqram 117 qram heroin aşkarlanıb. Saxlanılan şəxs ifadəsində narkotik vasitələri satış məqsədi ilə əldə etdiyini bildirib. Faktla bağlı cinayət işləri başlanılıb. Rizvan Fərəcov barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Paytaxtın Nizami rayonunda azyaşlının ayağı velosipedin pedal hissəsində sıxılıb və o köməksiz vəziyyətdə qalıb. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri çağırış üzrə cəlb olunub. Tədbirlər sayəsində ayağı velosipedin pedal hissəsində sıxılıb qalmış azyaşlıya köməklik göstərilib.
Buraxılışımızı dünya gündəmi ilə davam etdiririk. İranla bağlı çox yaxşı danışıqlar apardıq. İran razılaşma əldə etməyə çox can atır. Bu razılaşmanın nədən ibarət olduğunu da görəcəyik. Keçən dəfə onlar razılaşmamaq qərarına gəlmişdilər, amma bu dəfə fərqli ola bilər. Bizim kifayət qədər vaxtımız var. Biz İranla bağlı tələsmirik. Bunu Birləşmiş Ştatlar prezidenti Donald Trump jurnalistlərlə söhbəti zamanı deyib. ABŞ prezidenti bildirib ki, Vaşinqton üçün əsas şərt İranın nüvə silahına sahib olmamasıdır. Əgər biz bu razılaşmanı 2 il əvvəl əldə edə bilsəydik, yaxşı olardı, amma onlar buna razı deyildilər. İndi isə razıdırlar. O vurğulayıb ki, İran hazırda 1 il yarım əvvəl olduğundan daha geniş güzəştlərə getməyə hazırdır. Tehran bu cür razılaşmanı danışıqların əvvəlində təklif etsəydi, sənəd dərhal qəbul olunardı. Vaşinqton və Tehran arasında danışıqların növbəti mərhələsi gələn həftənin əvvəlində gözlənilir. İran Birləşmiş Ştatlara qarşı ətraflı hərbi əməliyyat planı hazırlayıb. Bu barədə Britaniyanın nüfuzlu The Telegraph qəzeti yazıb. Qəzetin məlumatına görə Tehran münaqişə yaranacağı təqdirdə yaxın şərqdəki Birləşmiş Ştatlar hərbi bazalarına ballistik raketlər və pilotsuz uçuş aparatları ilə hücum etməyə hazırdır. Plan həmçinin ABŞ-nin hərbi qüvvələrinin strateji mövqelərini hədəfə alacaq. Məlumatda vurğulanır ki, İranın hərbi komandanlığı vəziyyəti yaxından izləyir və hər an cavab tədbirlərini həyata keçirməyə hazırdır. Hadisələrlə bağlı rəsmilər tərəfindən isə hələlik rəsmi təsdiqləmə və ya rədd açıqlamaları verilmir. Rusiya qoşunları Ukraynanın enerji obyektlərinə daha bir kütləvi hücuma keçib. Ukraynanın elektrik şəbəkəsinin onurğa sütunu olan yarım stansiyalar, habelə yüksək gərginlikli hava xətləri hədəf alınıb. Atom elektrik stansiyalarının blokları boşaldılıb. Bugündən etibarən Ukraynada 4,5 növbəli enerji cədvəlləri işə salınıb. Şərq və şimal bölgələrində xüsusi qəza kəsintiləri rejimi tətbiq edilib. Ukrenergonun dispetçeri Polşadan qəza yardımı müraciətini aktivləşdirib. İsrail Müdafiə Qüvvələri Qəzza zolağında Həmasa məxsus strateji hərbi obyektlərə növbəti hava zərbələri endirib. Əməliyyat nəticəsində təşkilatın silah istehsalı üçün istifadə etdiyi böyük emalatxana və silah-sursat anbarı məhv olunub. Hücum Şimali Qəzzada İsrail hərbiçilərinə qarşı törədilmiş atəş açılması hadisəsinə cavab olaraq həyata keçirilib. İsrail tərəfi bildirib ki, mülki itkilərin qarşısını almaq üçün Zeytun rayonundakı hədəf vurulmazdan 1 saat öncə əraziyə təxliyə xəbərdarlığı göndərilib. İsrail ordusu zərbələr zamanı ərazidə mülki şəxslərin olmadığını təsdiqlədikdən sonra hücumun reallaşdırdığını bildirsə də, Fələstin mənbələri bəzi mülki binaların zərər gördüyünü iddia edir. İndoneziyanın Sulawesi adasında aşkar edilən torlu piton rəsmi olaraq dünyanın ən uzun ilanı kimi tanınıb. Bu barədə Guinnessin Rekordlar kitabının saytında məlumat verilib. Baronessa adlandırılan ilan ötən ilin sonunda Maros dairəsində tapılıb. Başından quyruğunun ucuna qədər uzunluğu 7,22 metr, çəkisi isə 96,5 kiloqram olub. Hazırda Baronessa yerli təbiət müdafiəçisinin nəzarət altındadır. Florida ştatında nadir müşahidə olunan güclü soyuq hava dalğası minlərlə iguananın soyuqdan donmasına və hərəkətsiz qalmasına səbəb olub. Bəziləri hətta ağaclardan yerə düşür. Ştatın Vəhşi Təbiət üzrə Agentliyi bildirir ki, bu vəziyyət onları asanlıqla tutmaq üçün əlverişlidir. İguanalar kimi sürünənlər ektotermdir, yəni onların bədən temperaturu ətraf mühitin temperaturundan asılıdır. Hava həddindən artıq soyuduqda, məsələn 10 dərəcə aşağı düşdükdə, onların bədənində gedən proseslər yavaşıyır və nəticədə soyuqdan donma kimi tanınan hadisə baş verir. İtaliyada təşkil olunan Milan Cortina 2026 qış Olimpiya oyunlarının rəsmi açılış mərasimi keçirilib. Milandakı məşhur San Siro stadionunda təşkil olunan tədbirdə idmançıların rəsmi paradı baş tutub. Qış Olimpiyadasının açılış mərasimi maraqlı anlarla Litvinsev daşıyıblar. 25-ci qış Olimpiya oyunlarında 92 ölkədən 3000-ə yaxın idmançı iştirak edir. Atletlər oyunlarda 16 idman növü üzrə 116 medal dəsti uğrunda yarışacaq. Milan Cortina 2026 qış Olimpiya oyunlarına fevralın 22-sində yekun vurulacaq. Belə, bu saata çatdıracaqlarımız bunlardan ibarət idi. Sağ olun, salamat qalın.